Şəhidlərimiz niyə əzizdir? Şəhidlərimiz, şəhidlər, şəhid ümumiyyətlə Quranda ki, bu qədər ehtiramla yad edilir. Şəhid eşq əhlidir. Şəhidin bütün dəyəri bunda xülasələnib ki, şəhid insanlığa o qədər aşiqdir, o qədər təmənnasız sevir ki, heç nə qarşılıq istəmədən canını verə bilir. Canını, candan daha önə bir şey yox. Varlığını əridir insanlıq yolunda. Ondan sonra qiyamətdə də dayanır. Onlar yolunda öldü, onlar yaşadılar. Yedilər, içdilər, keyf elədilər. Keyf demək olarsa bizim günümüzə. Onlar şəhid oldu, getdi. Heç nə istəmədilər. Qiyamətdə də bunlar ki şəhid olmayıb. O şəhidlər bunların dərdini çəkir. Dayanır cənnətin qapısında öz yaxınlarına şəfaət eləyir. Qilə duxulil cənnə, qalə ya leytə qavmi ya'lamun. Bu şəhid məntiqidir. Daxil ol cənnətə deyildi. Dərhal dedi, kaş qövmüm görəydi. Bilirsiniz kimin fikrinə düşdü? Yasində görmüsünüz də bunu Yasin surəsində. Onu daşladılar, öldürdülər. Bu cənnətə daxil olub. Deyir, kaş məni daşlayanlar bunu görərdilər, işlərindən əl çəkərdilər. Bax budur dünyanın nicat verəni bu hissdir. Allah sətir altı açıq, Quran bütün doludur bax bu eşqin təzahürləri ilə, eşqin dastanları ilə.